Əgər artıq çəkidən əziyyət çəkirsinizsə, hər səhər ilk suyun içərisinə yarım dənə limon sıxıb az qarnı için. Bu sizin metabolizmənizi sürətləndirir, yaxud hüceyrələrinizi parçalayır. İsti su içmək, soyuqlama zamanı boğaz ağrısını azaldır. İsti suyun bəlğəm gətirici xüsusiyyəti var. İsti su ilə burun boşluğunun yuyulması, burundakı mikrob və siliyin daha tez boşalmasına səbəb ola bilir. İsti su ilə yuyunmaq, aybaşı ağrılarını azaldır. İsti su qarın və bud əzəlindəki spazmı aradan qaldırır. Bu da ağrıların kəsilməsinə səbəb olur. İsti su dərini tərəvətləndirmək üçün inanılmaz bir vasitədir. Dərinizə isti su dəydikdə məsamələr genişlənir, dəri tərləməyə başlayır və tər vəzlərin fəaliyyəti artıqda isə tərlə birlikdə bədənimizdən toksinlər də xaric olmağa başlayır. Günündə bir neçə stəkan isti su içmək bağırsaqları fəaliyyətini sürətləndirir və elastikliyini artırır.